انما المؤمنون الذين اذا ذكر الله وجلت قلوبهم ان الحمد لله نحمده ونستعينه ونستغفره ونعوذ بالله من شرور انفسنا ومن سيئات اعمالنا من يهده الله فلا مضل له ومن يضلل فلا هادي له ونشهد ان لا اله الا الله وحده لا شريك له ونشهد ان محمدا عبده ورسوله اما بعد رياض الصالحين كتاب <coughs> Xeyr yollarının çoxluğunun bəyanı bölümü və 136-cı hədis. <coughs> Bu hədis də həmçinin <coughs> Cabir radiyallahu anhu-dan gəlir. və deyir ki Arada banu Salimata an yentəqilū qurb al-masjid. Fəbələğa zəlikə Rasulullah sallallahu alayhi və sallam fəqala ləhum Banu Salimə qəbiləsi məscidin yanına köçmək istəyirlər. <laughs> Ve bu haber Peygamber sallallahu aleyhi ve selleme çatır. Ve onlara deyir ki İnnehu kad belağani ennekum turidune en Tentekilu kurbel mescid Mene çatan haber'e göre Yani siz mescidin yanına köşmek istersiniz. فقالوا نعم يا رسول الله قد أردنا ذلك وهم يقولون بالي إي رسول الله بالي نحن أردنا فقال بني سليمة دياركم تكتب آثاركم دياركم تكتب آثاركم يقول أي بني سليمة سيز öz diyarınızda öz olduğunuz yerdə qalın sizin addımlarınız yazılır yerinizdə qalın addımlarınız yazılır və digər rivayəhtəsə gəlir ki inna bi kulli khatvatin daraca hər bir addıma görə bir dərəcə vardır yəni dərəcənin qalxmasına səbəbdir məscidə gələrkən atılan addımlar. Və bu hədisi də həmçinin Nəvavi Rəhiməhullah xeyr yollarının çoxluğuna dəlil olaraq gətirmişdir. Yəni bu hədisdə həmçinin xeyr yollarının çox olmasına dəlalət edir. Və bu hədisdə Cəbir Radiyallahu anhu-dan gəlir. Yəni Bənu Səlimə qəbiləsi məscidin yanına köçmək istəyirlər və Peyğəmbər sallallahu alayhi və sallam bunu eşitdiyi zaman onlara o yaşadığı yerdə qalmağı tövsiyə edir. Bənu Səlimə qəbiləsi Ənsarlardan idi. Onlar Mədinə əhlindən idilər və Xəzrəc qəbiləsindən idilər. Vadiyerhum fi şimal al-Medine onların yaşadığı yer Mədinənin şimalında idi şimal tərəfində və təqribən indiki Qiblatein 2 qibləli məscidin yaxınlığına düşür və onlar oradan məscidin peyğəmbər sallallahu alayhi və sallamın məscidinin yanına köçmək istəyirlər Çünki sahabelər üçün ən əhəmiyyətli olan namaz idi. Onların əsas dərdi namaz idi. Və onlar buna görə də yaşadıkları yeri namaza görə məscidə yaxın olmaq üçün tərk edə bilirdilər. Və o qəlblər ki, o imana boyun eğmişdir, namazın qadrını bilir v namaz əzanı eşitmədikləri zaman onlarda sıxıntı yaranır. Allahu əkbar, Allahu əkbar sədalarını evlərindən eşitmədikləri zaman onlar darıxırdılar. V həmçinin hayya aləssalah, hayya aləlfalah namaza gəlin, xoşbəxtliyə gəlin nidasını çağırışını eşitmədikləri zaman onlar narahat olurdular ki, yəni onlar əzan səslərini eşitmirlər. Bəzilərinin əksi olaraq onlar əzan səsinə eşitəndə narahat olurlar. Hətta çalışırlar ki, məscidlər evlərinin yanında məscid tikilməsin və bunun üçün də böyük bir problem yaradırlar. Məscid əhli ilə ki, yəni əzan səsi onları və onların uşaqlarını onların iddiasına görə narahat edir. Ə və bu hədisdə Cəbir rəziyallahu anhu deyir ki, Banu Səlimə qəbiləsi də məscidin yanına köçmək istəyirlər və bu peyğəmbər sallallahu alayhi və sallamə çatdığı zaman onlara deyir ki, "İnnahu qad balagani annakum turidun an tentaqilu qurbə al-mascid." Yəni mənə çatan xəbərə görə siz məscidin yanına köçmək istəyirsiniz. Deyirlər ki, bəli ya Rasulullah, artıq biz bunu istəyirik. Və onda deyir ki, ey Bənu Səlimə, diyarakum, yani olduğunuz yerdə qalın, yaşadığınız yerdə qalın. Sizin əsərləriniz, yani addımlarınız yazılır və digər həvayətdə isə hər bir addıma görə dərəcə vardır. Yani xutva ərəb dilində iki addım arasında olan məsafəyə deyilir. Və hər bir addıma görə həsanət vardır. Yəni onlar bununla namaza gedərkən çoxlu savablar, əjirlər, mükafatlar qazanırlar. Yəni namazın savabından əlavə olaraq qazanılan savablardır. Yəni insan evindən çıxaraq məscidə gedərkən o məsciddəki kimi sayılır. Və mələklər onun üçün dua edir. Onun üçün bağışlanma diləyir. Namazdan sonra növbəti namazı gözlədiyi zaman mələklər dua edərək deyir ki, Allah onu bağışla. Allahum ona rəhmet deyərək dua edirlər. Və həmçinin bundan öncə də bir hədis də götürmüşdük ki, eee və bir kişiyə deyirlər ki, bəlkə sən eee məscidə gəlməyin üçün bir eşşək alasan, uzun qulaq alasan, və o da deyir ki inna ə, ləka muhtəsəb və hadisdə keçir ki mən ə, həm, həm gəlişim üçün və həmçinin qayıdışım üçün savab gözləyirəm və peyğəmbər sallallahu alayhi və sallam buyurur ki ümid etdiyin sənə vardır. Yəni qəsd olunan odur ki insan bu mənaları xatırlamalı. Əgər bu belədirsə nə qədər məsciddən uzaq olarsa ə, insan bir o qədər o savablara sevinməlidir. Yəni savablar da asan əməllərə görə gəlir. Lakin şeytan yəni bizi yayındırır, tənbəllik verir. Əgər insan öz halını və ətrafda olanların ə, halını görərsə, baxarsa və görər ki, burada heç bir şübhə yoxdur. Və insanlar bu gün uzaq məsafələri gəzmək üçün gəzdiklərinə görə hələ fəxr edirlər, öyünürlər. Yəni bədənləri sağlam olsun deyə yeriyərək gəzdiyi məsafə ilə öyünürlər. Lakin ona deyiləndə ki Kəbənin ətrafında ikinci mərtəbədə ə, tavaf et deyə ə, və görürsən ki bunu böyük bir hadisə hesab edir və ömür boyu bunu danışır. Yəni bunu ağır bir iş kimi görür. Və buna görə də görsən ki, insan inildir, ağrı çəkir. Nəyə görə? İbadət olduğu üçün. Əgər evi məsciddən uzaq olarsa, görürsən ki, zarıldır, ona ağır gəlir. Amma halbuki 7 kilometr, 10 kilometr Bədəninin sağlam olması üçün gəzməsi ona heç bir problem yaratmır. Hər gün 7 və 10 və daha da artıq kilometrlər gəzir. Hansı ki, yəni iddiasına görə bədənin sağlamlığı üçündür. Və nə qədər insanlar olub ki, bədənlərini yorublar sağlamlıq üçün uzaq məsafələri gəziblər, sonra bir-birinin ardınca gələn 5 dəfə insult olması onun ölməsinə səbəb olmuşdur. Və bir-birin ardınca olan insult keçirməsi onun həyatdan köçməsinə səbəb olmuşdur. Yəni əcəl gəldiyi zaman artıq deyək ki, dayan. Nə onun yəriməsi, gəzməsi ona fayda verir, ölümü səvoşturur, nə də yemək onu aradan qaldırır, nə də ruqya oxunması ona mane olur. Allah Taala buyurur ki: "Fe iza jaa ajaluhum la yusta'xirun sa'atan wa la yastaqdimun." Onların əcəli gəlib çatdığı zaman nə bir antes, nə bir angec ola bilər. Anında insan artıq dünyasını dəyişir. Yəni bizə verilən nəfəslərin sayı belə bəllidir. O nəfəsin sayı tamamlandığı zaman artıq insan dünyadan keçir. Amma o ki qaldı insanın İbadət üçün yeriməsi, namaz üçün yeriməsi, tavaf üçün yeriməsi bu insana olduqca ağır gəlir. Və görürsən ki, Umrəyə gedir. Yalnız Umrə tavafını edir, ondan sonra başqa tavaflar etmir. Halbuki Məkkənin ən əfsəl ibadəti orada çoxlu tavafın edilməsidir. Yəni Umrədə edilən tavafdan başqa heç bir tavaf etmir. Yəni şeytan bu kimi işlərdə insanı tənbəlləşdirir. Hə növbəti hədisiyə yani Buxarda keçir. Ənəs radiyallahu anhdan gəlir. Bı mənauhu min riwayət Enəs radiyallahu anhu, thumma zekana hadisən aḫar wa huwa hadisü Əbu'l-Mundzir. Bunun mənasında Ənəsə radiyallahu anhu gəlmişdir. Bu hədis isə Əbu'l-Mundir Übey ibn Kəb radiyallahu anhdan gəlir. Ə deyir ki, kana raculun la a'lemu raculan ab'ada min al-mescidi minhu. Yəni bir kişi var idi. Yəni onun kimi məsciddən daha uzaqda yaşayan başqa birisini tanımırdım. Wa kana la tuhti'uhu salatun fa qila lahu. Yəni heç bir namazı tərk etməzdi. Yəni məs məsciddən məsafə baxımından uzaqda olmasına baxmayaraq ən yəni, heç bir namazı tərk etməzdir və ona deyilir ki və yaxud mən ona dedim ki lawishtaray tahmaran tarkebu fi zılmāi və fi ramdhā yani bəlkə sən bir eşşək alasan və qaranlıq zülmət qaranlıq gecələrdə və isti qızmar günəş olduğu zaman hansı ki isti olduğu zaman yani səhranın qumları qızır və ora yəriyələk yer gəlmək də ağır olur və belə bir vaxtda da eşeyin üzərində gələsən. Fə qala mə yusurruni an manzil ila cem bil məscid. Və o isə deyir ki, mənim evimin məscidə yaxın olması belə məni sevindirmir. İnni uridu an yuktab li mamşaya ila al məscid və rucuu ida raca'tu ila ehli. Demən mən isə istəyirəm ki məscidə gedərkən və məsciddən ailəmə tərəf dönərkən atdığım addımlar mənə yazılsın. Peyğəmbər sallallahu alayhi və sallam buyurur ki: "Qad cemə Allahu lakə zalikə kulluhu." Allah təala sənin üçün bütün bunların hamısını cəm etmişdir. Yəni uzaq məsafədən gəlir əm hə məscidə tərəf addığı, addığı addımlar və həmçinin məsciddən evinə qayıdarkən də addığı addımlar onun üçün bir səlav olaraq və həmçinin dərəcə olaraq yazılır. Demə Əbu Munzir künyəsidir və həmçinin onun ikinci künyəsi də Əbu Tufeyl olub, çünki onun Tufeyl adında övladı var idi. Übey radiusullah anhu alim sahabelərdən olub, böyük qarilərdən olub, həmçinin 70 nəfərlə birlikdə 2-ci Aqabədə, Beyatul Aqabədə iştirak edənlərdən olmuşdur. Hətta Peyğəmbər sallallahu alayhi və sallam ona demişdir ki, "İnallaha qad amaranī an aqra alayka lam yakunil ladīna kafarū min əhlil kitāb." Allah təala mənə Əmr etdi ki, "Läm yakunillərinə kəfəru min əhlil kitab" surəsini, yəni Beyyinə surəsini sənə oxuyum. Fə qāla qad sammān lək. Übeydir rəziyallahu anhu, yəni Allah təala mənim adımı çəkdimi? Qāla nəam, peyğəmbər sallallahu əleyhi və səlləm deyir ki, bəli. Fə darafat ayna və onu eşidtiyi zaman gözləri yaşarır. Və bu da elə bir şərəfdir ki, bundan yuxarı bir şərəf yoxdur. Və sahabelər içərisində belə bir hadisə başqasına ə, verilməmişdir. Və Peyğəmbər sallallahu alayhi və sallam deyir ki, Allah təala mənə əmr etdi ki, bu surəni sənə oxuyum. Yəni Ubay radiyallahu anhu böyük alimlərdən olub və Qurani ən yaxşı bilənlərdən Və həmçinin Peyğəmbər sallallahu əleyhi və səlləmdən 164 hədis rəvayət etmişdir. Demə bu hədisi gətirib deyir: "Kən raculən la lə a'lam raculan ab'ada min al-mescid minhu." Mən bir kişi tanıyıram, məsciddən evi çox uzaq idi, ondan uzaq bir kimsəni tanımırdım və heç bir namazı tərk etməzdi. Fə keyfa bi-cəl al-mescid yəsmə al-nidā? Və onda məscidin yanında yaşayan insan necə olmalıdır? Və görürsən ki, məscidin yanında yaşayır. Namaz əzan verilir, qam oxunur, insanlar məsciddən çıxır, bu isə hələ yatır və yaxud digər işlərlə məşğuldur. Və ona deyilir ki, uzaqdan gələn insana yaxud mən ona dedim ki, bəlkə bir eşək alasan, zülmət qaranlıq gecələrdə və həmçinin isti günlərdə onunla gələsən. Yəni onlar o vaxtı Həmçinin palçığın içərisindən gəlirdilər və ya xod yolda quyular olurdu. Və o isə deyir ki, hətta mən istəmirəm ki, mənim evim məscidə yaxın olsun. Mən istəyirəm ki, məscidə gələrkən və məsciddən qayıdarkən addımlarım mənim üçün yazılsın və Peyğəmbər sallallahu alayhi və sellem buyurur ki, qad jama Allahu lakad zalika kulla. Allah Tala bütün bunların hamısını sənin üçün cəm etmişdir. Digər rivayətdə isə inna laka mahtesebt Sənin üçün umduğun vardır. Yəni ixtisab etdiyin, savabını gözlədiyin sənin üçün vardır. Yəni təsəvvür elə, yəni Mədinə o vaxtı, yəni necə, əkinlər, ağaclar, yəni məscidə gəlmək çətindi. Bununla yanaşı deyir ki, Məcmən istəmirəm ki, evin məscidə yaxın olsun. Yəni bununla savab Allahdan savab umurdu. Və insan də əmal dəftərinə baxarsa, və həmçinin addımlarını görərsə və görəcəkdir ki, elə insanlar var ondan üstün olmuşdur. Və onda arzulayacaqdır ki, onun evi məsciddən, yəni uzaq olardı daha çox savablar əldə edərdi. Və ona görə əsas sevinç məscidə yaxın olmaqda deyil. Əsas huzur, sevinç insanın namaza olan hərisliyindədir, namazda iştirak etməsində və namaz üçün hazırlaşmasındadır. Və hər iş nə qədər çox olsa, yəni bunun üçün əməlinə qədər çox olarsa, əcir daha da çox və böyük olur. Lakin insan da özünü çətinə salmalı deyil. Yəni məqsəd yönlü çətinliyə özünü düşürməməlidir. Və kimdə zəiflik olarsa və acizlik olarsa və ya tənbəllik olarsa, onun üçün daha xeyirli olan məscidə yaxın olmasıdır. Deməli, yenə bu məsələ qayıdır. İnsanın qəlbinə, əgər insanın qəlbi diri olarsa çətin işlər də onun üçün asanlaşır və hər bir etdiyi əməllə insan ləzzət alır. Necəki İmteyimərahimullah buyurmuşdur. Yəni sadiq mömin etdiyi əməllərlə ləzzət alır. Və sonra buyurur ki inne man lam yajid hadi ladfi l-amalin la İnsan də etdiyi əməlində bu ləzzəti hiss etməzsə tapmazsa Onun əməli qarışıqdır. Onun əməli düzgün, saf, təmiz deyildir. Əgər düzgün olsaydı, o əməlinin ləzzətini hiss edərdi. Çünki cənnətə girməzdən əvvəl dünyanın cənnətinə girməlidir ki, axirət cənnətinə girsin. Mən ləmmə yədxul cənnətəl-dünyə, ləmmə yədxul cənnətəl-axirə. Kimdir gün dünyanın cənnətinə daxil olmazsa, axirətin cənnətinə daxil olmaz və bu ədəslərin də faydalarını götürək. Faydalardan birinci en <laughs> el əcra ala qadri ma yabzuluhu al mukallaf min juhdin ihtiyaj ilayhi al amal. Yəni savab əməlin gərəkdirdiyi çətinliklərə görədir. O əməldə yaranan çətinliklərə görə insanın savabı da əcri də böyük olur. Və həmçinin faydalardan məsciddə cemaat namazını qılmağa həvəsləndirmək, hətta uzaqda yaşasa belə. Yəni bəğalətdə adamı tədiyyüq al-muslimin al fi murafaqatihim al-amma, murafiq-ı amma, yəni insanların ümumi yaşayış yerlərinə izdiham yaratmaq olmaz. Çünki bəni səlimə hamısı məscidin yanına toplaşsaydı və digərləri də onlara baxaraq məscidin yanına köçsəydilər Yəni insanlar üçün müsəlmanlar üçün sıxıntı yaradardılar. Növbəti hədisin faydaları: Şiddatu hrisu səhabə radiyallahu anhu ala xeyr və lizdiyad minhu və kasbül əcr. Sahabələrin savaba həris olmaları, xeyri ə, artırmağa və həmçinin çoxluq əcr və savab qazanmağa olan hədisliyi. Tavasil muslim bil xeyr və tanasub bil bir. Müsəlmanların bir-birlərinə nəsihət etməsi, yardımlaşması bu işdə Əgər insan görsək qardaşında hər hansı bir çətinlik var, o çətinliyi, məşəqqəti aradan qaldırmaq üçün ona nəsihət təqdim etməlidir. Və həmçinin faydalarından ədri hə bu ilal məscidi və la bauda seyran al-aqdam a'zam ajra. Məscidə getmək yeriyərək uzuna qədər uzaq olsa da əjri də böyükdür. İnəllahi təala yektubum hemşə al-abd kullahu. Allah təala insanın bütün addımlarını yazır. أن الإنسان يُجْرَى على فعل حسب قصده ونيته. insanın savabı ona verilən savab mükafat niyyətinə görədir. və Allah Taala istəyirik ki, eşitdiyimizlə bizə fayda versin, bizi doğru yolda olub, doğru yolu göstərənlərdən sinə və sallallahu alaihi və səhbi Muhammed və alih və səhbi və sallam. إنما المؤمنون الذين إذا ذكر الله وجلت قلوبهم